Hər kəsə salam dostlar. Gəlin bir neçə cümləyə baxaq. Biz Azərbaycanca deyirik, əgər suyu qızdırsan, o qaynayır. İngiliscədə bu cümlə belə olur. If you heat water, it boils. Yəni, sözbəsöz tərcümə etsək, əgər sən suyu qızdırsan, o qaynayır. Burada heat qızdırmaq, boil qaynamaq deməkdir. Başqa bir nümunəyə baxaq. Əgər çox yesən, mədəm ağrıyır. If I eat too much, I get a stomachache. Göründüyü kimi bu cümlələrdə bir şərt var. Bir şey olarsa, digəri də nəticə kimi baş verir. Bu cür cümlələr ingilis dilində çox işlənir və qrammatikada bu cür cümlələrə zero conditional deyilir. Və bir detala da baxaq. Bu cür cümlələrdə if əvəzinə when də işlətmək olar. Yəni, mən deyə bilərəm, if you heat water, it boils. Və eyni mənada, when you heat water, it boils. Məna demək olar ki, dəyişmir. Sadəcə if biraz şərti hiss verir, when isə hər dəfə bu olanda mənasına. Bir də bu cümlədə hissələrin yerini dəyişmək olar. Əgər if cümlənin əvvəlindədirsə, onda vergül qoyuruq. Amma if ikinci hissəyə keçirsə, onda vergül lazım deyil. Gəlin indi başqa bir vəziyyətə baxaq. Biz Azərbaycanca çox vaxt belə deyirik. Əgər sabah yağış yağsa, evdə qalacam. Və ya əgər imtahan çətin olsa, çox adam kəsiləcək. If it rains tomorrow, I'll stay at home. If the exam is difficult, many people will fail. Burada artıq söhbət faktlardan yox, gələcəkdə ola biləcək real vəziyyətlərdən gedir. Yəni, bu dəfə biz ehtimaldan danışırıq. Yağış yağarsa, evdə qalacam. Yəni, mümkündür. Baxaq bu cümlələrin quruluşuna. If üstəgəl present simple və will üstəgəl verb, yəni feil. Deməli, birinci hissədə biz feilin indiki zaman formasını işlədirik. İkinci hissədə isə will ilə gələcək formaya keçiririk. I'll stay, people will fail. Və yenə də hissələrin yerini dəyişmək mümkündür. If it rains tomorrow, I'll stay at home və ya I'll stay at home if it rains tomorrow. Əgər if birinci hissədədirsə vergül qoyuruq, ikinci hissədədirsə artıq lazım deyil. Beləliklə, bu cür cümlələr gələcəkdə real ola biləcək hallar üçün işlənir. Bu qrammatik struktur ingiliscədə first conditional adlanır. İndi gəlin biraz fərqli vəziyyətə baxaq. Bəzən biz elə cümlələr qururuq ki, bu real deyil, sadəcə xəyaldır, təsəvvürdür. Məsələn, biz Azərbaycanca deyirik. Əgər mənim çox pulum olsaydı, dünyanı gəzərdim və ya əgər mənim vaxtım olsaydı, daha çox oxuyardım. İndi baxaq bu cür cümlələri ingiliscədə necə deyirik. If I had a lot of money, I would travel around the world. Və ya if I had more time, I would study more. Görürsünüz, burada söhbət gələcəkdən getmir. Real ehtimal da yoxdur. Bu sadəcə xəyali vəziyyətdir. Yəni bu əgər olsaydı edərdim mənasındadır. Quruluşuna baxaq. If üstəgəl past simple, would üstəgəl verb. Yəni birinci hissədə keçmiş zaman forması görünür. Had, knew, lived. Amma məna keçmiş deyil, xəyali haldır. Məsələn, if I knew English perfectly, I would work abroad. Və ya if she lived closer, we would meet more often. Yeri gəlmişkən often necə rahatdırsa elə də tələffüz edin. Əsas odur ki, yazıda often yazılmalıdır. 2 F-lə yazmaq xatadır. Yazıda buna yol vermək olmaz. Burada would deməkdir ki, bu sadəcə düşüncədir. Reallıqda baş vermir. Bu struktura qrammatikada second conditional deyilir. Bəzən biz keçmişdən danışarkən kaş ki kimi sözlərdən istifadə edirik, deyilmi? Məsələn, kaş ki dünən daha tez yatsaydım və ya əgər o mənə demiş olsaydı, mən kömək edərdim. Yəni, kaş ki mənə deyərdi. Baxaq bu cümlələri necə deyə bilərik ingiliscədə. If I had gone to bed earlier, I wouldn't have been so tired today. Və ya, if he had told me, I would have helped him. Burada nəyə diqqət etmək lazımdır? Artıq söhbət keçmişdə baş verməyən şeylərdən gedir. Yəni, bu hadisə artıq bitib.
Amma biz deyirik, kaş ki belə olaydı. Formul belədir. If üstəgəl past perfect və would have üstəgəl participle. Məsələn, if I had studied harder, I would have passed the exam. Və ya if you had left earlier, we wouldn't have missed the bus. Burada had üstəgəl üçüncü forma keçmişin içində daha keçmişi göstərir. Yəni artıq baş verməyən bir vəziyyət. Would have isə nəticəni göstərir, amma nəticə də artıq olmayıb. Buna da third conditional deyilir.